Salam əziz izləyicilər, Tapöyrən TV-nin 2-ci bölümünə xoş gəldiniz. Bugün CFA haqqında danışacağım. CFA kvalifikasiyası necə vermək olar, hansı kurslar məsləhətdir və o kurslarda nələri diqqət yetirmək lazımdır, bu CFA-ya hazırlaşarkən nələri diqqət yetirmək lazımdır, onlara fikir verəcəyik. Və bizim qonağımız da Bəyəzid Məlikov sizinlə CFA təcrübəsini bölüşəcək. Özü CFA-nın üzvü də artıq 3 imtihanın üçündə verib. Neçə il ərzində verdin onu? 3 il. 40 il. Hə, 3 il ərzində hamısını verib, hər il birini verib. Yəni, özü də qiymətə indi hal-hazırda hazırlaşır, McKinsey-də işləmək istəyi var deyə bilirəm. Özü mənim haradasa 10 illik dostumdur, Qafqaz Universitetindən. Bundan sonra da, məsələn, hər zaman bizim dostluğumuz daim olacaq inşallah. Bundan əlavə də bizim kursda, Tapöyrən kurslarımızda, Alışovs Education-da özü məqsədimiz var ki, planımız var ki, CFA kurslarında keçsin sizin üçün. İnşallah. İndi hal-hazırda öz təcrübələrimi bölüşəcək sizinlə. CFA kvalifikasiyası nəyə görə lazımdır, nəyə inəmək lazımdır və bu CFA-yı götürürən insanlar nə gözləntilərlə yaşamalıdır, yəni nə gözlənməlidir bu yeni profesyon kariyer planında. Məsələn, sən CFA-yı nəyə görə məqsəd qoydun qabağa? Niyə SCA deyil, niyə SIMA deyil, niyə başqa kvalifikasiya CPA deyil, sırf CFA? Salamlayıram mən də verilişin izləyicilərini. Suala cavab olaraq, yəni niyə məhz CFA? Mən əslində çox araşdırdım bütün sertifikatları, başqa sertifikatları da araşdırdım, məsələn FRM, FM, CPA, ACCA. Bunların içində financial analysis və investing ilə bağlı ən belə deyək də ən üst-üstə düşən topikləri və ən böyük recognition-a sahib olan sertifikat CFA sertifikatı gəldi. Dünyada hər tərəfdə qəbul olunan bu CFA deyirsən. Bəli, bəli. FRM falan qəbul olunmamı yoxsa? Digərlərini də qəbul edirlər, belə deyək də. Amma bir nəfərin CFA-yı varsa, həmin adamın eyni vaxtda FRM-i varsa, added value-su çox daha az olur ikinci sertifikatın. Amma belə deyək, FRM varsa, FRM varsa daha çox riskdə, elə bir, daha çox risk-based olur. Açılışı nədir? Deməli, CFA-nin açılışı Chartered Financial Analyst-dir. Chartered Financial Analyst-dir. Yəni, Financial Analysis və Investment-lə daha bağlıdır, Portfolio Management-lə daha bağlıdır. FRM-in açılışı nədir? Financial Risk Management. Risk Management, əsasən risk üzərində o analistlər eləmək üçün. Ha, okay. Bəli. Yəni, belə deyək də, əgər bir asset management firm varsa, bunun front office-i daha çox CFA-based hazırlaşır. Belə deyək, işi də həm də CFA-ilə bağlıdır. Amma mid office-i, hansı ki riskləri kontrol eləyir, performansı report eləyir. Bu hissəsi FRM onlara daha belə uyğun. Belə reporting hissəsi. Reporting deyirsən, hissəsi yox. O, məsələn, accounting hissəsi yox. Performance reporting hissəsi. Aha. Asset management firmin performance reporting hissəsi və risklərinin analizi. Hansısa, məsələn, tracking errorların tapılması, nə bilim, risk onlara CFA-li yoxdur mu? Bunların hamısı var. CFA, belə deyək, CFA bunları nisbətən daha ümumi cover eləyir. Çünki CFA-nin əsas fokusu investment, iqtisadiyyat və həmin o investmentdən return əldə etməkdir. Artıq risk onun performansını, risk return analysislərini aparır, belə deyək. Amma ondan əvvəl investment decision-ə investisiya verir. Həmin o investmentdə özü qərar verir ki, invest eləsin, eləməsin. Yəni CFA investment decision-də daha çox kömək eləyir. Aha. FRM artıq post investment decision-larda, hansısa risk management-də, portfolio. Bəs indi istiqrazları falan alış-verişindən məşğul olursan da indi hal-hazırda İstiqrazlarını alarkən, məsələn, investment decision-ları eləmək üçün CFA-dəki o bilikdən istifadə edirsən. Bəs investmentdən sonra post-investment appraisal-ları eləyirsinizmi orada? Belə deyək də, yəni tək, məsələn, CFA, bütün sertifikatlar kimi, CFA də sırf sertifikatın özü müəyyən mənada, məsələn, təcrübə ilə bir yerdə olmalıdır. Da sertifikatı öyrəndin və o sahədə çalışırsansa, işləyirsənsə, təcrübə ilə birləşdirib, o hansı ki, teori knowledge-i birləşdirib nəyisə çevirə bilirsin. Amma ayrıca ikisi də müəyyən qədər yarımçıq olur. Yəni, həm təcrübən olmalıdır. Təcrübə deyəndə həm məsələn o sahədə çalışmalısan, o sahədə marağın var deyə CFA-ya başlayırsan, CFA-ya oxursan və həmin sahədə çalışırsan. Amma CFA-ya başlamazdan əvvəl təcrübə sadəcə mühasibatlıq yönümlüydü axı sənə. Hə, məndə mühasibatlıq yönümlüydü, məndə financial analysis təcrübəsi də var idi. Adı elə idi, qiymətləndirmə eləyirdi. Yəni, amma yəni müəyyən mənada deyək ki, price müəyyənləşdirilməsi falan şeylər var idi. Bu arada onu da deyim, üzr istəyirəm. Bu arada onu da deyim. Astenikada bir yerdə işləmişik.
Astenikada məsələn Bayazidin vəzifəsi ilk vaxtlar bəyəm financial analist olaraq gedirdi. Ondan sonra onun vəzifəsinə mühasibatlığa senior accountancy vəzifəsinə keçirdiklərində məni financial analist vəzifəsinə apardılar orada. Yəni financial analist deyildi ya, lakin orada biz avto hissələrin qiymətləndirilməsini eləyirdik. Yəni avto hissələri hansı qiymətdə versək daha yaxşı olar falan filan, variable-ların zadan analizi falan. Belə bəli. Əsas qara günlər hamı hardasa başlayır. Yəni heç kim zəmbillə düşmür. Yəni də biz də zəmbillə düşmürük. Amma ən ləzzət eləyən hissəsi o dashboardların falan hazırlanmasının analizi. Məsələ orada da belə deyək, o dashboardların hazırlaması. Biz deməli dashboardlar hazırlayırdıq, hansı ki performance report eləyirdi. Firmin deyək ki aylıq, illik, quarterly performansını fərqli ratio-lar, fərqli risk deyək ki hissələri var idi. Return, sonra məsələn inventory ilə bağlı hissələri var idi. Onu özümüz elədik. Belə deyək, insanın marağı varsa, özün istədiyin hansısa formada işi bir marağına doğru çəkə bilirsən. Yəni bizdə deyək ki başda accountant idi, quru tasklar var idi. Aha. Amma biz onu daha maraqlı elədik bu performance deyək ki dashboardları ilə və o dashboardlarda lazım oldu əslində həqiqətən. Onu da əsas bizim maliyyə müdiri istifadə edirdi. Yəni directora, managing directora. O da decision making də. Ata economic decision making üçün lazımdır dashboardlar. Yəni firmin CFO-su, financial directoru economic decision-ları vermək üçün istifadə edirdi və quite yararlı oldu. Bundan əlavə, bizdə CFA-in məsələn hazırlaşmaq üçün hansı kurslar məsləhət görürsən? Bizdə bir sıra kurslar var, yəni Barrettson var, Owners Academy var, bir sıra kurslar var. Aha. Ancaq belə deyim də, yəni CFA-in hazırlaşmaq, CFA-ya çox vaxt birinci level-da hazırlaşmaq lazım olur. Sonra insan daha çox deyək, hansısa videolarla, kitablarla özü hazırlaşmağa çalışır. Birinci level deyək, tanışlıq mərhələsidir və o müəyyən qədər çətin ola bilər hazırlaşmağa. Ona görə, məsələn, insanda ola bilir ki, müəllimə ehtiyac olur. Amma belə də, məsələn, tanıdıqlarım var ki, videolardan yeni hazırlaşanlar var. Məsələn, international video dərsləri var. Hansılar ki, məsələn, Kaplandı, sonra Wiley-di və digərlərdir. Video kursları var və deyək ki, onun özünün kitabları var. Hansılar ki, əsas kitabları... Məsələt gördüyüm partner hansıdır? Məsələn, BPP, Kaplan, yoxsa Baker falan belə? Mən özüm Kaplanı məsləhət görərdim. Yəni, CFA üçün Şvezeri məsləhət görərdim. Belə deyək, mən özüm şəxsən kurikulumdan oxumamışam. Şvezer, CFA-nin özünün kurikulum kitabları var. Onlar hansı ki çox uzundur və deyək, background olmayan biri üçün daha yaxşıdır. Sıfırdan hansısa mərhələyə çatmaq üçün. Amma Wezer'in kitabları daha konkret, daha lazım olan hissələri cover eləyir və daha qısadır, belə deyək. Ona görə onu oxumaq daha efficient gəlir. Məsələn, main level-dan sonra, 1-2-dən sonra mən sırf videolara switch elədim. Məsələn, birinci level-ın ortasından artıq mən gördüm kitablarla çox uzun gedir və vaxt itirəm. Keçdim videolara, sırf videolara baxdım. Birinci level-da özüm də mən kursa getdim müəyyən qədər, amma o kursa getdiyim müddət ərzində, belə deyim də, oturub nəsə hazırlaşmağa falan insentiv olmurdu. Sadəcə kurs məni o şeydə saxlayırdı, trackdə saxlayırdı ki, mənim CFA-im olacaq. Hə, sən görürdüm yəni. Ancaq bazar günləri hazırlaşırdı. Hə, həftə 2 gündür. Belə deyək, çox vaxtım getdi, amma mən məsələn düşünərdim ki, o vaxtı videolarla istifadə eləsəydim daha yaxşı olar. Çünki ikinci, üçüncü level-da mən ancaq videolara fokus oldum. Mən məsələn digərlərində F2-də, F8-də onlar video dərslərlə mən baxmışam onsuz. Hə, yəni videolarla çox rahat olur. LSPF-im mənim. Bizdə LSPF də əsas, London School Business. Yəni o şeydə onların hazırladığı essay dərslərə əsasən baxırdım, ingiliscə danışsa da. Yəni onlarla hazırlaşırdım. Siz də dedin, səndə hansı videodaşlar? Bizdə Wiley var idi, Şvezerin özünün var idi, Kaplanın. Pullu idamsı? Belə deyək, pulludur və müəyyən qiyməti var. Bizdə fond ödəyir, mən NEF fondunda işləyirəm, yəni Makinizdə işləmirəm, NEF fondunda işləyirəm. Orada investisiyalarda işləyirəm və orada, belə deyək də, $1,500-a yaxın qiyməti var bu kursların. Hansın ki, fond ödəyir, belə deyək də. İşlədiyiniz şirkət ödəyirsə, problem deyil. Amma əgər ödəmirsə, məcbursan o kitabların kopyalarını tapasan, videoları tutaq, hikməti deyəsən, istəyəsən, əgər tapa bilirsənsə də, o da çətin dəstində, yəni tapaq. Böyük investisiya istəyir, yəni bu mən özüm, belə deyək də, mən özüm CFA-in videolarını axtarmağım mənə çox çətin başa gəlmişdi. Birinci level-da özüm videolara baxmaq istəyirdim. Fərqli hissələri var idi hardasa, amma məsələn, mən kitabı görürəm və videonu görürəm. Görürəm, video ilə kitab eyni deyil də. Yəni, video nələrsə deyir, izah eləyir, amma mən kitabı cover elədim deyə bilmirəm. Onun görə təzədən gərək kitabı da oxuyuram. Ay, sağ ol. Və ikisinin arasında connection olmaya da çətinlik çəkir. Mən həmişə tələbələri məsləhət görürəm ki, məsələn, birinci kitabda həmin mövzunu review eləyirsən, review scanning eləyirsən, ondan sonra mövzuya aid olan videona baxırsan, ondan sonra yenidən o kitabı oxumaq lazımdır. Kitabı oxuduğunda daha rahat başa düşürsən və ondan sonra da revision kitdən test tərifi falan eləməmiş, digər chapter-a
keçmə deyirəm. Yəni normal keçdiyində o 4-5 chapter keçmirsən, oxuyursan, revizionlanda heç bir şey eləməmsən, testləri falan eləməmsən, o zaman heç bir şey yadında qalmır. Razı, deyirsən ki, qalıb. Razıyam. Yəni mən belə deyim, məndə 1-ci, 2-ci dəfə biraz intensiv oldu. Məsələn, həmin aralar deyək ki, 2 həftə vaxt götürə bilirdim işdən, işlə bir yerdə çətin alınır. 2 həftə vaxt götürüb 2 həftə nə edə bilərsən? Bütün kitabları oxumaq çox çətindir. 2 həftəyə mən videolarla məcbur getdim ki, vaxtımı az itirim. Ayso. Amma 3-cü leveldə nə edədim? 3-cü level biraz format tam fərqli idi. Yəni belə deyək, yarısı test imtahanı idi, digər yarısı yazılı idi. Yazılı formada idi. Ona görə 3-cü leveldə artıq kitabları da oxumalı oldum və məsələn test hissəsini tutaq ki, mock imtahanları olur. Test hissəsi çox yuxarı olurdu. Məsələn 75 falan olurdu. Aha. Hansı ki 70 deyək ki, təxminən 70-65 keçir. Total neçə sual olur birinci səviyyədə? Birinci səviyyə, hər səviyyədə 240 sual olur. 240 sual. Hə, birinci leveldə 240 sual, iki hissədən hər hissə 120 sualdır. İkinci leveldə, səhv eləmirəmsə, 120 sualdır və 60 sual, hər 10 sual bir vinet, belə deyək də, 6 dənə vinetdir hər hissədə. Aha. Bu daha qısa demək deyil, orada məsələn, biraz struktur fərqlidir. Bütün sual bir dənə sualın içində deyil. Elə bir ki, tekstdə oxuyursan mətni və sualı oxuyursan, suallar mətnə refer eləyir. Oradan çıxartmaqdan cavabları. Üçüncü hissədə iki hissədən ibarət idi. Bir hissədə deyək ki, belə vinet, ikinci hissədə artıq cavabları belə deyək, variantlar arasında yox, yazmaq lazım idi və calculation göstərmək lazım idi və tutaq ki, hansısa cavaba çıxırsansa niyə əsaslandırır. O üçüncüdədir. Bəli. Test suallarını dediyimizdə o birinci, ikinci səviyyələrdə elə suallar vardı mı? Açıq sual. Məsələn, rəqəmi yaz. Belə suallar olurdu. Kompüter based idi, yoxsa paper based, onu da deyə bilərsən. Paper based idi hər biri, amma belə deyək də, üçüncü səviyyədə var o. Boşluqlara nəsə yazmaq falan, okay. Amma 1-2 variantlardır. Yəni, yaxşı, üçüncü səviyyədə əsasən sənin həllivin, yəni daha doğrusu cavabın düzgün olduğuna baxırlar, yoxsa həll yoluna baxırlar? Üçüncü səviyyədə həll yoluna görə və cavabın düzgünlüyünə görə hər birinə ayrı-ayrı ayrı-ayrı balı var. Belə deyək də, bir sualın tutaq ki, 6 balı var. Onu da məsələnin həlli deyək ki, 6 şeydən ibarətdir, mərhələdən. Hansı cavablar çıxmasan ki, axırda bu cavabı çıxarsan. Ancaq axırıncı cavab düzdürsə, 1 bal alırsan. Hansı ki, düzgün getməmsən yolu, belə deyək də, 5 bal oradan itirirsən. Amma hansısa hissələr düzdürsə, həmin hissələrə görə point verirlər. Okay. Bu ancaq bir hissəsidir üçüncü levelin. Digər hissəsi tam test. Deməli, dedik ki, birinci, ikinci, üçüncü səviyyələr. Bunu kurslardan da dedin ki, yəni birinci səviyyəni kurslarla elədin, sonra ikinci, üçüncünü isə özün oxudun və videolardan istifadə edərək. Bəli. Və Kaplanı əsasən məsləhət görürsən bu hazırlaşma zamanı. Onu deyə bilərsən, məsələn, imtahanın öz qiymətləri necədir? Yəni, sən özün o imtahanlar vermirsən, qiymətləri, məsələn, burada verirsən o imtahanın pulunu, yoxsa internet üzərindən ödəniş edirsən? Belə deyək də, birinci levelin, imtahanın ümumiyyətlə strukturu var idi, biraz məlumat verində. Birinci levelin iki imtahan tarixi var, iyun ayı və dekabr ayı. Tutaq ki, 2018-ci dekabrında verən insan birinci leveldən keçirsə, 2019-un iyununda ikinci level verə bilər. Amma 2019-un iyununda verirsə birinci levelı. 2 dəfə olur dedin ildə. İldə 2 dəfə olur. İldə 2 dəfə. Amma digər levellər ildə 1 dəfə olur. Ona görə məsələn vaxt qənaət. Digər level dediyin hansı? 2-3. 2-3-ə. Birinci level ildə 2 dəfə olur. 2-3 isə 1 dəfə olur. Aha, ancaq iyun ayında. Və bundan başqa mən bir imtihanı... xatırlayıram ki, sən imtahanı birinci levelı Dubayda verdin. Hə, birinci level Bakıda yox idi dekabr ayında da. İndi də məli gəlir yoxdur dekabr ayında Bakıda. Dekabr ayında deyəsən İstanbul var. O vaxt İstanbulda yox idi deyəsən. Dubai var, Moskva var, London var. Bunlarda birində gedirəm. Amma o birisi ikisini Bakıda verdim. O birisi ikisini Bakıda verdim. Bəli, iyun imtahanlarının hamısı Bakıda var. Hı-hı. Amma dekabr imtahanı, məhz dekabr imtahanı Bakıda yox. Birinci səviyyə burada 2 dəfə dedin ki, dekabr ayı üçün yoxdur, amma ildə 2 dəfə yenə də imtahan var. İmtahanlar məsələn yenə də bu Baratsında, Onursa Akademiyidir, digərlərində məsələn keçirtmək olur, yoxsa o imtahanı götürdükdən sonra tələbələri yığırlar hansısa bir oteldə falan? Yox, imtahanın xüsusi bir yeri var. O Baratsından deyək ki, Onursa Akademiyindən əlaqəsi yoxdur. İmtahanı qeydiyyatdan keçirsən və qeydiyyat özləri deyirlər də falan. Yeri deyir, location özləri. Məsələn bizdə SC-dən qeydiyyatdan keçəndən sonra hold is in-də deyirlər məsələn olacaq. Burada bu da eyni formada. Hansısa deyək ki, third party
partiyaya verirlər və məsələn özlərinin proktorları olur, hansı ki imtahanı bir həftə əvvəl xəbər eləyirlər falan. Bir həftə yox, biraz daha uzun çəkir. Deyək ki, bir ay əvvəl də bilmək olur təxminən harda olacaq və saat neçədə. Yaxşı, belə bir şey soruşum. Sən CFA-yı verməzdən əvvəl və verdikdən sonra artıq CFA üzvü olduqdan sonra nələr dəyişdi? Belə deyək də CFA-yı verməzdən əvvəl mən Astkinti yolda işləyirdim accounting-də. Belə deyim, sahəmi dəyişməyə kömək elədi. Birinci level verəndə mən birinci level üzrə tanış olduğum mənim indi sonradan Sofaz-dakı Nefon-dakı portfolio menecerimdən. Hansı ki CFA member idi özü də, charter holder idi. O da həvəsləndirdi də səni. Hə, o yəni onu da o da həvəsləndirdi, onun da rolu oldu. Belə deyək, məsələn sonra internship-ə girdim. Həmin o internship vaxtı mənim imtahanım idi əslində. Yəni həm internship, həm dekabrda imtahanı verdim, qayıtdım. İşə girdim ondan sonra belə deyək, hər il yenə imtahanı verməyə çalışırdım. İkinci, üçüncü levellər də verdim. İmkan yaradırdılar, məsələn, şey imtahanı verməyə hazırlaşmağa. Ancaq birinci ildə problem oldu, belə deyək. Məndə birinci ildə yanvar ayında işə girmişəm, iyun ayında imtahandır. Yəni onu götürməyimə biraz düzgün olmazdı, həm işlə, belə deyək. Məzuniyyətə çıxdın amma sən. Çıxdım amma imtahan üçün yox. Yəni birinci ilin iyununda götürə bilmədim ona görə. Həmin ili buraxmalı oldum. Mən elə ki 2 ilə də bitirə bilərdim əgər. Dekabrda ona görə verdim. Hə, yəni ona görə dekabrda verdim və ondan sonrakı illərdə də iyunda verdim. Bəs yaxşı, CFA-yı bitirdikdən sonra indi hal-hazırda həyat, məsələn, kariyerində nə dəyişikliklər gözləyir səni? Kariyerimdə dəyişikliklər hələ ki, belə deyim, mən sentyabr ayında olmuşam, CFA membershipdə, charter holder olmuşam. Sentyabrdan bu yana mən gözləmədiyim halda, məsələn, bəzi yerlərdən iş təklifləri gəlir, tutaq ki. Oje səni axtarırlar. Hə, hansısa, deyək ki, məsələn... Adlarını deyə bilərsən. International. Adlarını deyə bilərsən. International recruitment şirkətləri deyir, adlarını indi söyləmək istəmirəm. De. International recruitment şirkətləri məsələn özləri headhunt eləyirlər spesifik insanları deyək ki də məsələn member CFA-nin özündən alırlar məlumatları görsən. CFA-nin öz saytında var member list. O həmin o member listdən tapa bilərlər. Sonra məsələn LinkedIn-dən tapa bilərlər. Bu hissələrdə ki deyək ki harda ki məsələn bir job offer var idi. Hansının ki description-da yazmış ki CFA needed. Yəni, CFA lazımdır bu üçün. Hansı ki, London based idi, belə deyək, təzəlicə. Ora, məsələn, təklif olmuşdu. Sonra ondan başqa da bir iki belə bir yer var idi. Bunlar hamısı təzəlicə oldu. Yəni, artıq iş imkanları artdı. Hə, yəni, müəyyən məndə artıb. Prosto mən faktiki deyə bilmərəm ki, məsələn, bu oldu, bura keçdim. Hələ ki, Nefondudayam. İndi məndə sentyabrda almışam. Nefondu da özü də prestijli bir yerdir. Yəni. Oradan bu yana 3 ay keçibdir. Belə deyək, Nefondu əslində CFA memberların Azərbaycanda ən çox olan yerdir. Də, CFA member olan yerdir. Təxminən 20-yə yaxın Paşa Holding-də də var CFA member. Amma ən çox ora. Çünki Sofaz. Bilirsən, yəni Sofazda finance eləyirlər, həm də incentivize eləyirlər də belə deyək. Hamı CFA-yı verir, competition biraz ruhu var falan. O hamı keçmək istəyir bir-birindən tutaq ki də hamı istəyir ki keçsin məsələn. Biz verən il, məsələn mən verən il rəqabət güclüdür deyəsən. 7-yə yaxın adam CFA 3-cü level verdi eyni vaxtda. Hə, onlardan 5-i ya 4-ü CFA membership aldı. Yəni o fey oldu. Böyük rəqəm. Hə, yəni yox, qalanları keçdi, prosto onların illəri də çatmır. Məsələn, requirement var ki, CFA membership istəyir. Təcrübə? Hə, 3 ildən 3 imtahandan əlavə 4 ildə deyək ki, bu sahədə və buna yaxın sahədə deyək ki, valuation sahəsində, financial bir şeydir, accountancy dəxli var əgər işində tutaq ki, hansısa financial analysis onu deyək ki, justify edə bilirsənsə, əsaslandıra bilirsənsə, hə. Yəni məsələn bizdə şeylər var, perlər var. Məsələn, performance indication göstərməlisən. Orada məsələn suallar verir. O suallara əsasən reportlar hazırlayırsan və SC-nin özünə göstərirsən. Məsələn, sizdə də məsələn elə bir şey varmı ya? Məsələn deyir ki, bu experience-i eləməlisən. Məsələn, xüsusi punktlar var, essential-lar var, bir də bizdə optional-lar var. Essential olaraq deyir ki, prepare the financial statement for the falan. Yəni, orada attend the in the preparation, məsələn, belə söhbətlər hə, var. Hə, bunlar var. Bunlar var, yenə də essential-lar var. Tutaq ki, onlar haqqında məlumat da verməlisən, məsələn. Elə söhbətlər. Hə, essential var. Var bunlar. Yəni, mən indi onların dəqiq deyəmərəm hansılardır. Məsələn, məlumatları verir. Tutaq ki, financial analysis var, valuation var, investment based, tutaq ki, hansısa funksiyonları yerinə yetirmişsinizmi. Bunlar hamısı saytda listeddir. Amma, məsələn, uyğunlaşdırma olur. Tutaq ki, məsələn, job description 100% uyğun gəlməsə belə, 100% tutaq ki, financial analysis olmasa belə. Amma relevant olsa. Relevant olsa, hə, onlar saya bilərlər. Məsələn, mənim senior təcrübəmi saymışdılar, amma ondan əvvəlki təcrübəmi saymamışdılar, texnikada saymamışdılar. Financial analysti saymamışdılar. Hə, onu saymamışdılar, digər saymışdılar. Çünki orada mən, məsələn, job description-a yazmışam, nələrdən məşğul olmuşam da. Orada financial analysis related çox az bir hissə var idi də. Ona görə sən demişdə, ona görə... Ancaq qiymətləndirmə, pricing zəd olur. Ona görə şeylədilər, biraz uzaq qaldı. Amma
ESC-də financial analisti şey mühasib olaraq qəbul elədilər. Mühasibatlıq. Onlar qəbul elədilər. Yəni çünki yəni pricing eləyirsən, price analiz eləyirsən falan, amma onu CFA özünə relevant qəbul etməməsə çox qəribə olur. Hə, yəni ola bilər ki, hər şey götürmürlər, belə deyək. Hı. Amma düşdü və götürdüm. Mən Azərbaycanda 31-ci oldum CFA member arasında, hı, aktiv member arasında. Good. Və indi aktiv olmayanda məsələn hər il təki member olandan sonra hər il 270 dollara yaxın pul ödəmək lazımdır. Aktiv olmayan, hə, membershipi saxlayanlar var. Deaktiv eləyən, saxlamayanlar var. Tutaq ki, deyək ki, 20 nəfər də saxlamayan var. Üstəlik membership member olandan sonra subscription fee daha da artır. Hətta 2 qatı qiymətinə qalxır. Helə çox qalxmır. Belə deyək, 270 dollardır indi bu dəqiqə. Məsələn, ola bilər ki, qalxsın. Bizdə 246 funt satdı məsələn SC member. Bizdə baxadı. Bizdə şeydən asılı olaraq da, məsələn, hansı şəhərə qeydiyyatdasan, society-lər var tutaq ki. Bakıda yoxdur, amma məsələn, society varsa da, Tbilisi-də, nə bilim, İstanbulda, Washington, London bu arada səhv demiş ola bilər amma membership şeyinə fiyinə amma yuxarıdır onu deyə bilərəm. Hə, yəni məndə membership İstanbuldadır. İstanbulda başqa memberlər də var, belə deyək də. İndi mən bəzi ölkələrə baxmışdım, məsələn Gürcüstan, Azərbaycandır. Azərbaycan seçməyə olur bə. Türkiyədir. Bunlarda nə qədər memberlər var? Azərbaycanda Bakıda membership belə deyək, society yoxdur. Society qurulmalıdır, onun qurulması. Society-nin kim qurmalıdır? Onun qurulması üçün deyək ki, 30 neçəyə yaxın member birləşib müraciət eləməlidir CFA Association-a ki, bəs burada qurmaq istəyirik, onlar approve eləməlidir deyə, nə hansısa commitmentlər göstərməlisən, nə etməlisən. Ha, ondan sonra artıq qurmaq olur. Yəni, qurmaq fikrin var? Belə deyək də, o barədə müəyyən fikirlər var, amma hələ hələ şey dəqiq bir şey yoxdur, yəni hələ fikirləşirik o barədə. Məsələn, gələcəyə aid planların əgər açıqlamaq istəyirsənsə, burada açıqlaya bilərsən. Məsələn, bu CFA-yı aldın, gələcəyə aid planların nələrdir? CFA-yı aldım, mən belə deyək, sertifikatlarla qurtardım əslində özüm üçün. Yəni, bir məsələn... Biraz rahatlıq gəldi falan. Biraz rahatlıq gəldi. İdealar var ki, məsələn, sertifikat tutaq ki, hansısa sertifikatları almaq istəyirsən, hansısa universitetləri bitirmək istəyirsən, işdə də hansısa tutaq ki, yerlərə gəlib çıxmaq istəyirsən. Mən məsələn, sertifikatları, bundan sonra sertifikat fikirləşmirəm artıq. Məsələn, təhsillə bağlı planlarım var bəzi, deyək ki, MBA oxumaq. Mən master oxumuşam axırıncı. Master of Science bitirib Manchester Universitetində. MBA-də oxumaq istəyirəm, indi qismət olsa. Belə də mən oxşamaq istəyirəm biraz. Hə, heç nə. MBA-yı niyə oxumaq istəyirsən? Adada oxumaq istəmirəm. Adada oxumaq. Mən özüm Adada Universitetində MBA-yı qutarmışam. Özü getdi həmin vaxtda İngiltərədə Manchester Universitetində Master of Science elədi. O vaxt dövlət proqramı sağ olsun var idi, yəni sonra şey elədilər. Bangladeşdə. Hə, bəs yaxşı şeydir. İndi MBA eləmək istəməyin səbəbi nədir? MBA belə deyək də, MBA əslində US marketə girmək üçün bir qapıdır. Yəni, məsələn, CFA-nin özü, tutaq ki, sənin knowledge-ı sübut eləyən bir sertifikatdır. Amma, məsələn, residency deyək, iş permiti deyək almaq istəyirsənsə, 2-3 direction var. Onlardan ən mənə uyğunu, mənə uyğun gələni, mən eləyər MBA-dir. MBA-yı Amerikada vermək istəyirsən də, eləmək istəyirsən, təhsili. Hə, MBA-yı Amerikada eləmək istəyirəm. Hansı universitet? Belə deyək də, top schoolları istəyirəm əslində, indi belə adlarını şey eləmək istəmirəm. Adlarını ver. Onsuz da tələbələrdir bizi izləyənlər. Yəni, daha doğrusu, iş həyatında bir səviyyəyə gəlmək istəyən insanlardır, özlərini artırmaq istəyən insanlardır. Yəni, belə deyək də, çox ambisiyalı görsənə bilər, amma yəni, mən elə yər ki, hamıda olmalıdır, mən qədər ambisiyada ki, hansısa məktəbdə oxumaq istəyirəm. Biri Harvard-dır, amma yalnız Harvard-ı fikirləşmirəm. Harvard, MIT, Stanford, Yale, Columbia, Wharton. Yəni, bunlara müraciət eləmək istəyirəm. Bunlar o maliyyə sektorunun, yəni, daha doğrusu business administration-da yuxarı səviyyəli universitetlərdir bəyəm. Yəni, Harvard Universiteti hüquqda birinci yerdir, okey. Amma məsələn MBA-də birinci yerdir. Belə bir şey deyim. Stanford ondan daha yaxşı. Bu universitetlərdə MBA oxuyan adam orada hansısa dili əldə etməkdən daha çox adını CV-yə yazmaq üçün eləyir. Yəni, adını CV-yə yazsın və tutaq ki, o qapıdır, deyək ki, açardır iş yerlərinə. Mən də elə həmin insanlardanam. Yəni, mən də onu CV-mə yazıb, tutaq ki, o açarı əldə eləmək istəyirəm. Hansı ki, gedib işləməyən sonra, məsələn, belə baxanda o bacarıqlar bizdə var. Yəni, o bacarıq məsələ oradadır. Yəni, onları rahatlıq oradadır. Mən başqa işləyənləri, tutaq ki, o citizenship olub Amerikada işləyənləri tanıyıram da, belə, yəni, elə böyük bizdən fərqləri yoxdur. Onların sadəcə pasportları başqa rəngdədir.
Yəni o imkan verir ki, onlar orada qalıb işləsinlər. Opportunity, yəni, böyük opportunity. Hə, indi biz də istəyiriksə, biz də nəsə eləməliyik, hansı yolla getməliyik, belə deyək. Çox imkanlı bir insan gəlib orada tutaq ki, hansı property alıb, biznes qura bilər falan. Amma belə, məsələn, imkanları olmayan insan oxuya bilər, hansı iş tapa bilər orada və ya MBA ilə gəlib oxuyub, MBA-dən sonra iş tapa bilər. MBA-dən sonra müəyyən qədər rahatdır. Və MBA-nin yanında CFA-nın olmağı, hansısa sertifikatın olmağı, ikisi bir yerdə hansısa, deyək ki, Amerikan marketində sənə competitive edge verir. Yəni, mən ama hara geçsəm də, harada təhsil alsam da, yenə də Azərbaycan üçün bir xeyir güdən bir yol izləyirəm. Bəs səndə necədir? Mən də yəni o baxma fikirləşirəm, amma mənə elə gəlir ki, insanlar müəyyən qədər özünü fikirləşməklə də əslində başqalarını fikirləşmiş olur da. Yəni sırf tax ki, mən başqaları üçün yaşayım və bunları eləyim, bu mənə biraz təbii gəlmir. Daha təbii odur ki, özün üçün nəsə eləyəsən və özün üçün elədiyin nələrinsə pozitiv externalitylər olsun. O pozitiv externalitylər başqalarına müəyyən mənada pozitiv təsir eləsin. Yəni externalitylərdə bilirsiniz nədir? Yəni bir şey eləyirsinizsə, bir iş görürsünüzsə, onun qırağdakı insanlara da təsiri var. Qıraq environment-ə falan people-a da təsiri olmasa. Hə, onlar da environment-də bilirsiniz də nədir, yəni atmosfer. Ətraf mühit. Yəni, hər şey danışdıq CFA ilə bağlı, yəni gələcəyə dair nəsə düşüncələrim falan. Bəs bundan sonra CFA bitirdikdən sonra nə etməyi, yəni hansısa bir kvalifikasiya götürmək fikrin varmı? Sertifikat istəmirəm, amma mənim fikirlərim var. Tutaq ki, belə deyək də, computer knowledge istəyirəm hansısa formada, amma onu sertifikat olaraq yox, onu bilik olaraq almaq istəyirəm. Computer knowledge? Hə, deyək ki, məsələn, hansısa coding language öyrənmək istəyirəm. Proqramming. Hə, proqram dili hansısa öyrənmək istəyirəm. Hansısa ki, mən belə deyək də, iqtisadiyyatla, finance-la hansısa ideyalar adamda əmələ gəlir ki, bu trade eləyə bilərəm. Mən bildiyim qədərilə sənin məsələn ERP sistem qurmaq fikrin var idi, planın var idi. Hətta mənə də qoşmaq istəyirdin o işlərə. Hələ də var, amma computer knowledge olmadığından biraz orada əziyyət çəkirəm. Belə deyək. Amma bilən birinə təhvil vermək də olar, amma mən bildiyim qədərilə böyük investisiya istəyir, elədir. O, hə, həm investisiya istəyir, həm də məsələn uğursuzluğu olsa artıq investmenti məsələn biri sən var ki sən adın gedəcək orada. Hə, yox, ad söhbəti deyil. Orada məsələ ordadır ki, sən məsələn investisiya eləyib nəyisə itirirsənsə də insana biraz belə deyək də biri var məsələn ideyanı özün reallaşdırmağa çalışasan və hansısa mərhələdə tutaq ki, alınmasın, onda uca sən disappointed olmayasın və gələn dəfə yenə eləmək istəyəsən. Amma böyük pullar qoyursan və tək sən qoymursan, deyək ki, hansısa pul yığırsan, investment yığırsan, o investisiya ora qoyulur və alınmır batır da, bunun daha böyük, deyək ki, şey olur, o downturn-ü də sonrakı təsirləri daha böyük olur da, nəinki digərinin. Ona görə, məsələn, özüm eləyib istədiyim anda hansısa coding-i apply eləyə bilsəm, mən o məsuliyyəti öz üzərimə götürmək istəyirsən. Yəni şeydir, əgər bir şey edirəmsə, develop edirəmsə, özüm də onun başında olmalıyam. Hə, həm məsələn başqasına belə deyək də, sənin rolda yanında adamların olacaq yəni. Hə, istənilən halda mən sıfırdan axıra kimi bitirməyə bilərəm, amma hansısa mərhələyə özüm gətirə bilərəm və o mərhələdən sonrakı tutaq ki, stepplərdə, addımlarda mən kömək eləyə bilərəm və qayd eləyə bilərəm ki, bu belə olsa yaxşıdır, bu belə olsa yaxşıdır. Bundan əlavə proqramçılıqla da bir familiarity olmalıdır. Hə, ikisi bir yerdə olmalıdır ki, nəyin mümkün, nəyin mümkünsüz olduğunu biləsən yəni. Mümkünsüz bir şeydir istəyəndə yəni. Hə, mümkünsüz bir şey istəyəndə, çətin bir şey istəyəndə biləsən ki, buna görə tutaq ki, nə qədər pul vaxt alan bir şeydir. Yəni. Mümkünsüz bir şey vaxt alan bir şeydir. Hə, sadəcə vaxt alan bir şeydir. Yəni. Bu proqramımız buraya qədər idi. Bəyazit Məlikov bizim qonağımız idi. YouTube kanalımıza abunə olmağı unutmayın. Bəyəndiyisəniz bəyan tuşuna basın, bəyənmədiyisəniz bəyənmədim tuşuna basa bilərsiniz. Hər kəsə bizə qonaq olduğu üçün təşəkkür edirəm. Hələlik. Sağ olun.